Qəza hadisəsi ötən gün axşam saatlarında Ələt Astara magistral yolunun 50-ci kilometrliyində Salyan rayonunun ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Cəlilabad rayon sakini 46 yaşlı İman Ağayevin idarə etdiyi Vaz 21-15 markalı minik avtomobili ilə Astara istiqamətində hərəkətdə olarkən əks istiqamətdən gələn Toyota markalı maşınla qarşı-qarşıya toqquşub. Zərbə güclü olduğundan avtomobillər bir-birindən təxminən 50 metr aralıya düşüb. Qəza nəticəsində hər iki avtomobil ciddi zədələnərək dəmir yığınına çevrilib. Hadisə zamanı Toyota'nın sürücüsü 55 yaşlı Abşeron rayon sakini Ağa sahib Cananov xəsarətsiz ötüşsə də, Jiguli'nin sürücüsü İman Ağayev isə yerində keçinib. Avtomobildə olan onun həm yerlisi 36 yaşlı Natiq Əliyev, Biləsuvar sakini 45 yaşlı Bayram Hadzadə və 41 yaşlı arvadı Dilarə Saqiyeva isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar təcili yardım maşını ilə dərhal Salyan rayon mərkəzi xəstəxanasına çatdırılıb. Salyan rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə avtoqəza nəticəsində travma almış 3 nəfər xəstə gətirilmişdir. Xəstələrdən Hacızadə Bayram Zəkilloğlu və Saqiyeva Dilarə, deməli Sadatxan qızı, ağır vəziyyətdə olduqları üçün ilkin çox saylı travmalar, sınıqlar aldığı üçün şok vəziyyətində ilkin yardım göstərilmiş, cips sarğıları qoyulmuş və xəstələr reanimasiya şöbəsinə köçürülmüşdür. Hal-hazırda xəstələrin vəziyyəti ağırdır, həyatı təhlükə gözlənilir. Əliyev Natiq üzündə olan yara tikilmiş və ambulator yardım aldığından sonra öz istəyərsini evlərinə gedmişdir. Qəzanın baş verməsində hansı sürücünün günahkar olduğu hələ ki məlum deyil. Faktla bağlı araşdırmalar aparılır. Qurban İsmailov, Rəhman Məlikov, Dünya TV.